Belarus'un Minsk şəhərində Avropa Triatlon Federasiyaları prezidentlərinin sayca 15-ci konfransı keçirilir. Beynəlxalq Triatlon Federasiyasının bu idman növünün inkişafı ilə bağlı açıqladığı hesabatda Azərbaycan triatlon üzrə inkişaf etməkdə olan ölkələr arasında ön sıralarda qərarlaşıb. Beynəlxalq Triatlon Federasiyasının prezidenti Marisol Kasadu çıxışında yeniliklərə toxunaraq bildirib ki, Tokyo Yay Olimpiya oyunlarında ilk dəfə olaraq estafet üzrə yarışlar da keçiriləcək. Triatlonda yeniliyin bununla bitmədiyini bildirən prezident 4 ildən sonra Fransada gerçəkləşəcək Olimpiya oyunlarında idmançıların ilk dəfə super sprint kateqoriyasında da medal uğrunda mübarizəyə qoşula biləcəklərini bildirib. Azərbaycan Triatlon Federasiyasının prezidenti Azər Məhərrəmov Avropa ölkələrinin triatlon federasiyaları prezidentlərinə ölkəmizdə bu idman növündə görülmüş işlərlə bağlı məlumat verərək ilk olaraq triatlonun respublikamızda daha geniş yayılması üçün atılan addımlar və son illərdə qazanılan uğurlardan danışıb. Bu konfransın öz önəmliyi ondadır ki, bu il bildiyiniz kimi Tokyo'da 2020 olimpiyada keçiriləcək. Böyük bir ümid hissi ilə mən qeyd etmək istəyirəm ki, Azərbaycan böyük bir şansımız var. Bu il biz orada iştirak olmalıyıq. O inşallah may ayında bəlli olacaq. Ən azı bir lisensiyamız olacaq. Biz indi əsas işimizi ikinci lisensiyanın üzərində qurmuşuq, onun üzərində işləyirik. Eyni zamanda biz Azərbaycan Triatlon Federasiyası olaraq gənclər komandasını biz inkişaf etdiririk. Azərbaycan gəncləri arasında biz bunu müəyyən dərəcədə propaganda edirik, inkişaf etdiririk. Bu gün axşam saatlarında isə 2019-cu ilin ən yaxşı triatlonçusunun adına aydınlıq gələcək. Mükafatlara 3 namizəd arasında Azərbaycan təmsilçisi Rastislav Pilsov da var. Qeyd edək ki, konfransda Belarusun idman və turizm naziri Sergey Kovalçuk, Avropa Triatlon Federasiyasının prezidenti Renato Bertranzi və bu idman növünə cavabdeh digər rəsmilər də iştirak edir.